Salam Ramin qonşu. Ramin qonşu, mən sizin tərəfinizi saxlayıram. Yenə lazım olsa yenə saxlayacağam. Çünki o Aybəniz mənə gətirib o kağızı qol çəkdirəndə orada yuxarıda heç nə yazılmamışdı. Aşağıda 2-3 tane adamların adı yazılmışdı. Mənim qızım da gəlinim də şahiddir ki, mən ona qapının ağzına qədər çənə boğaz vurdum ki, mən sənə qol çəkmək istəmirəm. Dedim niyə görə? Dedim sən orada niyə çıxartdırdın o ağacları ki, neçə vaxtı yolu nə günə qoymuşsun, düzəltdirmirlər de, eləmirlər de. Dedi ki, burada park salacağıq, asfalt çəkəcəyik, ona görə qol çəkdirirəm çünki gəlsinlər, eləsinlər. Mən oraya gəldim ki, mənə lazımdır ki, sənin qapının ağzında park olacaq, nə olacaq? Mən ona görə qol çəkmək istəmirəm. Əgər mən bilsəm ki, mənim qapımın ağzına qədər asfalt salırsansa, onda qol çəkərəm. Mən qol çəkmək istəmirəm. Mən oraya dedi ki, sən gəl orada oturmayırsan. Dedim, mənə lazım deyil, mən sənin qapının ağzında oturan deyirəm. Heç uşağımı da ora qoymayacağım ki, gəlsin otursun mənim uşaqlarım ya nəvələrim. Dedi, yox, qol çəkmirsən, çəkginən. Sən çəkməsən də mən başqalarını da qol çəkdirəcəm. Amma qonşuyu burada, qol çəkginən ki, bura asfalt sal çəkəcəklər. Mən onu dedim ki, əgər Aybəniz, sən qapının ağzında park olsa, ya ora asfalt bura salınmasa, məsələn həmişə şey oradan keçəndə deyəcəyəm ki, sən niyə yalan danışırsan? Dedim ona. Eğer lazım olsa prosta mən sabahlar 11'den işe çıxıb gideceğim de işe çağırıblar. Mən evde olsam, Uçaskova zat gelse, mən 100% Uçaskova çıxıb deyəcəm ki, orada olan yaşıl ağacları bulduğu yerin ağzından salıb çıxardıblar. Bunu mən təsdiq eləyərəm. O Səbinə qonşumuz var. Rövşən qonşu yoldaşının qabağında. Sizin o qonşumuz var. Onun qabağında. Mən kişiyə acılandım ki, işdən gəlirdim. Dedim, ay kişi, bunu niyə çıxardırsan? Hazır yaşıl ağaclardır da. Dedi ki, biz sizin üçün burada istəyirik ki, səliqə-səhman tezden park salaq. Sizə de yaxşılıq getmir. Çox sağ ol. Əvəzinə de bizə deyirsiniz ki, niyə çıxarırsın ağacları? Mən yenə deyirəm. Uçaskov elə bilər ki, şeydir. Mən danışma ama sesimi sen bak ona kulak assın. Ben diyerem orada o gelen adamlar maşını yeke buldu zir, yeke kamaz. Ben oraya kadar ona sebeştim. Sen yolu pişkine koyursan dedim burada. Hepsine de elemeyeceksin. Neçə aydır herden gel bir defa nasıl iş görürsün çıkıp gelirsiniz. Onlar hamısı mən orada haberim yoktu. Mən Quran hakkı, mən hiç istemerim. Mən sizinle mənim edavetim yoktu. Mənim bu gün də neçə dəfə elçinə deyirəm ki, yaxşı ki Ramin qonşu var idi. Burada tərtəmiz olurdu həmişə. İndi 2-3 gündür mən faktı 2-3 dənə qonşular Aybəniz özü də orada olub, Səbinə qonşu olub, sizin qohumunuz olub. Aygün qonşu da pencərədən baxırdı. Mən kişiyə acıqlandım. Dedim, ay kişi, bunu niyə çıxarsan ki, hazır yaşıl ağaclardır. Dedi ki, biz sizin için burada şərait düzəltdik, burası səliqəyə salmaq istəyir. Siz bizə çox sağ ol, əvəzin görün nə deyirsiniz? Mənim xəbərim yoxdur, mən sizinlə nə düşmənçiliyim yoxdur, bir şey yoxdur. O yalandan öz adından nəsə yazıbsa, mən onu deyəcəm. O, mən iş bir dəfə də telefonda onu işləyirdim. Gördüm dava salıblar orada. Daha Elçin zaten çıkmıştı, bakmıştı. Ben ona dedim, sonra dedim ki, ay ben o küçüğe o güne koymuşsun, burada düzeltip eleyen yoktu. Götürüp derim ki özdeki orada butkalar zatlar koymuştu, yol yoktu. Bu yandan da dağıtıp tökmüşsün ya palçıkta geçme olmur da oradan. Mən götürüb mənim səsimi atıb o biri qonşuya. O qonşu da mənə səs atıb ki, sənin bir sözün varsa adam olanda gəl çıx ki, diginəndir. Ora o dağıdıb töküblərdi. Onlar eləyiblər, biz eləməmişik. Yəni ki, Aybəniz, mən o demişim Aybənizə, Allahın adına and olsun, bana elçinin elvin canı üçün. Mən onu axırıncı dəfə o mənə qol çəkdirəndə, dedim bir də mənim qapıma gəlmə. Məsəl üçün, bundan sonra heç niyə qol çəkən döyürəm. Sən öz qapında nə şərait yaradırsa, özün üçün mənə heç bir köpük xeyri yoxdur, dedim. Mən bu sözü ona demişəm. İstəyirəm çağıraram qabağınızda mən o sözü yenə ona da kazat eləyərəm ki, mən o sözü demişəm ona. Mənim sözünə heç bir ədavətim yoxdur. Belə eləyirlər. Gəldilər ki, bəs buranı oranın zadı buralar park eləyirik. Bəs o market tərəfdən, sahib tərəfdən düz ora qədər asfalt zad eləyəcək imza lazımdır. Mama da imzanı çəkib ora, evin yiyəsinin adını yazdırıb da ora, papanın adını yazdırıb, fəsə.